Salam, hər birinizi xoş gördük, əziz dostlar, əziz tələbələr. Bugün sizlərə modal fellərin axırıncı hissəsi qalan testləri izah edəcəm. Demək, 190-a kimi testimiz izah olunubdu. 191-ci testimizdən başlayacağım ona görə bugün. Və beləliklə 191-ci testimizdə gördüyünüz kimi biz A variantı götürmüşük. Səbəb nədir? Cümləmizin birinci hissəsində to var. Və B variantı haven't verilibdir. Bilirik ki, haven't deyilən bir şey yoxdur. Olmalıdır don't have. Ona görə B variantı səhvdir. Will-dən sonra be olmalıdır, verilməyibdir. Ona görə qəbul olunmur. Don't have birinci hissədə düz olsa da, ikinci hissədə cümləmizin ikinci hissəsində cümlədə to verilməyib, nə də variantda verilmədiyi üçün D qəbul olunmur. Cümləmizin birinci hissəsində to olduğu üçün must və must-ın özündən sonra to qəbul etmədiyi üçün doğru variant seçmişik A-nı. Və 192-ci testdə gördüyünüz kimi B variantı götürmüşük. Burada deyir ki, park etməyə, burada park etməyə, yəni maşınları saxlamağa icazə yoxdur. Yəni saxlamamalsan, gərək saxlamayasan. Və buna görə doğru variant 1 və 3-ü götürmüşük. Çünki cümləmiz bizdən inkarlıq tələb etdiyi üçün və inkarda verilən modal feilləri 1 ilə 3-ü götürmüşük. Beləliklə 192-ci testimiz olub B variantı. Və 193-cü testimizdə nöqtədən sonra cümlədə to var. Nöqtədən sonra cümləmizdə to olduğu üçün needn't özündən sonra to qəbul etmədiyi üçün D-ni çıxıram. Y variantı haven't olmur, don't have to olmalıdır. Ona görə yeni də çıxıram. Çünki have, has, had özləri nə inkarıq, nə də sual yaratmırlar. Və cümləmizin ikinci hissəsində hardly əslində inkarlıq bildirir, yəni inkardır. Və bu olan yerdə başqa bir inkara ehtiyac yoxdur. Ona görə ikinci hissədə C-də couldn't-u çıxıram və A variantı can't-ı çıxıram. Doğru variant götürülür, B variantı had to və ardından da could. Çünki hardly sözü inkarlıq bildirir cümlədə. Və keçirik cümləmizdə, beləliklə 193-cü testimizdə oldu doğru variant B variantı. Və 194-cü testimizdə B götürmüşük. Səbəb, cümləmizdə anybody var və bilirik ki, cümlədə any-nin törəmələri işlənərsə, cümlə ya sual olmalıdır, ya inkarda düzəlməlidir. Və cümləmizdə sual olmadığı üçün biz bunu inkara çevirməliyik. Bunun üçün də inkarda verilən variantlara baxacaq və cümləmizin birinci hissəsində bütün modal feillər hamısı inkarda verilibdir. Və beləliklə cümləyə diqqətlə baxdıqda, demək, cümləmizin ikinci hissəsində A variantı will be able-dan sonra to olmalıdır. Nə cümlədə, nə variantda yoxdur. Ona görə A-nı çıxırıq. Və cümləmizin ikinci hissə, birinci hissəsində, demək, yenə inkarlıq olmalıdır. Amma didn't have-dən sonra to olmadığı üçün qəbul olunmur. Cümləmiz bizdən inkarlıq tələb etdiyi üçün Y variantını qəbul etmirik. Beləliklə, doğru variantımız ona görə olubdur. B variantı must-ın birinci hissəni inkarda götürürük, ikinci hissəni isə təsdiq formada götürürük. Və 195-ci testimizdə doğru variant Y götürmüşük. Cümləmizdə to var. To olduğu üçün to-lu olan modal feillərə baxacaq. Hadn't deyilən bir inkarlıq yoxdur. Didn't have to olmalıdır. B variantı didn't have verilsə də to-la olsa da cümləmizdə indiki zaman, xəbərimiz indiki zamanda olduğu üçün keçmiş zamanları çıxırıq. Doğru variant olur Y variantı. Və 196-cı testimizə baxırıq. Yenə nöqtədən sonra to gəldiyi üçün to-lu modal feillərə baxacaq. Və A variantı hasn't verib səhvdir, doesn't have to olmalıdır. B variantı has verib, amma will-dən sonra be yoxdur, ona görə səhvdir. D variantı ought-dan sonra to olsa da will-dən sonra be olmadığı üçün qəbul olunmur. Və to-nun qarşısında heç vaxt must-ın deyilən bir modal feil işlənə bilməz, çünki must özündən sonra to qəbul etmir. Onun üçün də doğru variantımız olub 196-cı testimizdə C variantı. Və 197-ci testimizə keçid alaraq cümləmizin ikinci hissəsində xəbərimiz keçmiş zamandadır. Keçmiş zamandadırsa modal feili keçmiş zamanda götürməliyik. A variantını ona görə çıxırıq. B variantı must verilib, can verilibdir. İndiki zaman formada verilib. C-də indiki zaman formasında need verilibdir. D-də isə hər iki tərəf keçmişdə verilsə də burada nə qəbul olunur? Bizdə cümlə təsdiq tələb edir. Təsdiq tələb etdiyi üçün inkar olan variantlar da çıxırıq. Çünki burada deyir ki, they had to rest a little. Çünki o biraz istirahat etməlidir. Çünki o, onlar biraz istirahat etməliydilər. Çünki hava şaxtalı idi. Onun üçün də doğru variant və onlar yerməkdə, gəzməkdə çətinlik çəkirdilər. Ona görə də doğru variant yeni götürmüşük. Və 198-ci testimizdə demək, cümlədə I can speak English better. Mən ingilis dilində indi daha yaxşı danışıram. I, demək, olacaq could when I was 12. 12 yaşım olanda, yəni 12 yaşım olma
nisbət qoyda müqayisə elə ki, yəni 12 yaşım olmağına baxın nisbətən mən indi daha yaxşı ingilis dilində danışıram. Demək aydan sonra cümləni keçmiş zamanda cümləmizin ikinci hissəsində was köməkçi feili olduğu üçün modal feilin ikinci hissəsində keçmişini götürürəm və ikinci hissədə keçmişlə verilən modal feil variantı bir D-də verilib, bir də Y-də verilibdir. Və cümləmizin indidən söhbət getdiyi üçün birinci hissədə can qoyuram, ikinci hissədə isə keçmiş olduğu üçün could qoyuram. Buna uyğun variant olub 198-də D. Və 199-cu testimizdə deyir ki, bu evin lifti var, ona görə də sənin pilləkənlərlə qalxmağa ehtiyacın yoxdur. Konkret burada inkarlıq lazımdır və ehtiyacın yoxdur kimi tərcümə olunduğu üçün doğru variant olub C, yəni tərcüməyə əsasən C variantı götürmüşük. 200-cü testimizə baxırıq, deyir ki, keçən il mən fransız dilində danışa bilmirdim, amma indi mən danışa bilirəm. İndidən söhbət getdiyi üçün cümləmiz ya batdan əvvəl inkar olmalıdır, ya da batdan sonra inkarlıq verilməlidir. Və variantlara baxanda, keçən ildən söhbət getdiyi üçün birinci hissəyə can-in keçmişini qoymalıyıq. İkinci hissəyə isə indidən söhbət getdiyi üçün can-in indiki zaman formasını qoymalıyıq. Ona uyğun variant da olacaq D variantı. 201-ci testimizdə isə I am afraid, mən qorxuram Nick, can't come to your party, partiyə gələ bilməsin. Onun anası mənə dedi ki, o dərhal biznes üçün şəhər kənarına getməlidir. Və burada baxırıq ki, demək, cümləmizdə C variantı old-dan sonra to olmalıdır, yoxdur. Won't be able to olmalıdır, yoxdur to-su. Y variantı old to inkarda versə də özündən sonra to-su olmadığı üçün qəbul olunmur. Və doğru variant beləli A-la B arasında qaldıqda isə tərcüməyə əsasən ikinci hissədə bizə inkarlıq yox, təsdiq lazım olduğu üçün doğru variant olur B variantı. Və 202-ci testimizdə gənc kişi, gənc adam kifayət qədər yaşayışı üçün kifayət qədər pul qazana bilmirdi. Ona görə də o şəhəri tərk etməli idi. Və beləliklə bunu tərcüməyə əsasən və variantları baxanda won't be able-dan sonra to olmalıdır, didn't have-dan sonra to olmalıdır, yoxdur. Hasn't deyilən bir şey yoxdur, olmalıdır, doesn't have to və will have-dan sonra da to olmalıdır, yoxdur. Və buna uyğun variant olacaq cümləmizin tərcüməsinə əsasən və doğru variant olacaq Y variantı. 203-cü testimizdə B götürmüşük. Niyə? Çünki will have-dən sonra to yoxdur. Old-dan sonra C variantı to olmalıdır, yoxdur. Doesn't have-dən sonra to yoxdur. Y variantında isə yenə doesn't have-dən sonra to nə cümlədə verilmiyib, nə də variantda. Və buna görə doğru variantımız olur, bir tək yerdə qalır B variantı. Və keçid alırıq növbəti testimizə, 204-cü testimizə. 204-cü testimizə demək, valideynlər uşaqlarına, balaca uşaqları üçün böyük çaplı, çapdan çıxmış, printerdən çıxmış kitablar almalıdırlar. Çünki onlar belə kitabları daha asanlıqla oxuya bilirlər. Yəni tərcüməyə əsasən doğru variant biz götürmüşük C-ni. 205-ci testimizdə isə heç kim deyir izah edə bilmədi onun yoxluğunu, amma polislər deyir bu haqda hər şeyi araşdıra bildilər, araşdırıb tapa bildilər və doğru variant tərcüməyə əsasən götürmüşük Y variantını. Və 206-cı testimizdə isə burada I couldn't come, mən gələ bilmədim, çünki mən anama ev işlərində kömək etməli idim. Buna uyğun variant götürmüşük Y-ni. Niyə? Çünki was able-dan sonra to olmalıdır, nə cümlədə nə variantda yoxdur. B variantında həmçinin wasn't able-dan sonra to olmalıdır və cümləmin ikinci hissəsi məndən təsdiq tələb etdiyi üçün B-ni qəbul edə bilmirəm. C variantı old-dan sonra to yoxdur deyə qəbul etmirik. D variantda cümləmin birinci hissəsi inkarlıq olsa da ikinci hissəsi məndən təsdiq forma tələb etdiyi üçün doğru variant götürmüşük Y-ni. Və 207-ci testimizdə isə I can't stay here. Mən deyir burada daha uzun müddət qala bilmərəm. I have to leave at once. Mən dərhal buranı tərk etməliyəm, çıxıb getməliyəm. Tərcüməyə əsasən birinci hissə inkar, ikinci hissə təsdiq olmalıdır. Və variantlara baxanda A-da hər iki tərəf inkarda verildiyi üçün qəbul olunmur. Tərcüməyə görə qəbul olunmur. B-də can birinci hissə inkarda olmalıdır, ikinci hissə təsdiqdir. Ona görə B variantını götürə bilmirik. D variantında isə don't have-dən sonra to yoxdur. Y variantında isə birinci hissəni inkarda verib və ancaq old-dan sonra to olmadığı üçün qəbul olunmur. Beləliklə doğru variant olur C.
208-ci testimizdə də no longer verilibdir. No varsa demək cümlə inkarlıqdır və bura başqa bir inkar modal fiil götürə bilmərəm. Ona görə D-ni, yeni, B variantını çıxıram. A variantda old-dan sonra to nə cümlədə, nə variantda olmadığı üçün doğru variant olur C. Və 209-cu testimizdə də söhbət dünəndən getdiyi üçün modal fiil keçmişdə verilməlidir. Onun üçün də B variantını çıxırıq. A variantı couldn't yazılıbdır. Burada ancaq cümləmizin ikinci hissəsində to işləndiyi üçün couldn'dan sonra to olmadığı üçün A-nı çıxıram, B-ni çıxıram. Və beləliklə burada was able to verilib, bir də wasn't able to verilib, düzdür. Belə deyək də, yəni cümləmizin hər iki tərəfi inkarda verilməlidir tərcüməyə əsasən. Ona görə də C variantını götürmürük, çünki birinci hissə təsdiq, ikinci hissə inkardır. Və Y variantda was able to verilib, ancaq mənim cümləmin birinci hissəsində, ikinci hissəsində inkar olduğu üçün tərcüməyə əsasən götürürük D variantını. Və 210-cu testimizə keçid alırıq. Burada we couldn't repair the car ourselves. Biz deyir, öz maşınımızı təmir edə bilmədik və biz deyir, onu qaraja götürməli olduq, aparmalı olduq deyəndə olur A variantı. Çünki B variantda were able-dan sonra to yoxdur. Nə cümlədə, nə variantda. C variantında shan't be able, bir də shall have to veribdir. Yəni, have to-nu gələcək zaman formasında verib. Ancaq burada cümlədə hərəkət keçmişə aid olduğu üçün C-ləri atıram və bir cümlədə iki dənə shall will ola bilməz. Və D variantına keçdikdə isə have not ya da had not Y variantı ola bilməz. Çünki don't have to ya da didn't have to olmalıdır. Ona görə doğru variant bir tək qalır, yerdə A variantı. Və keçid alırıq 211-ci testimizə. Burada isə you may swim. Deyir, sən üzə bilərsən, ancaq deyir, daha uzun müddət suda qala bilmərsən. Tərcüməyə əsasən təbii ki, C variantı götürmüşük və bilirik ki, modal fiillər bizdən əsasən tərcümə əsasında tələb olunur və bəzi qaydalar da təbii ki, yada salmaq şərtdir. Və buna görə doğru variant götürmüşük C variantını və cümlənin birinci hissəsi məndən təsdiq tələb edir. Ona görə inkarda verilən variantları A-nı, D-ni, Y-ni çıxıram, B-ni çıxıram, bir tək doğru variant C qalır. Və 212-ci testimizdə Tom deyir, ciddi xəstə idi və o bir in bed for a week, bir həftə yataqda yatmalı idi və deyir, o ya məktəbə ya da oynamağa gedə bilməzdi. Və cümləmizin ikinci hissəsində to olduğu üçün must-dır, need-dir və Y variantda verilən need, bunlar özlərindən sonra to qəbul etmirlər. Cümləmizin birinci hissəsi məndən təsdiq tələb etdiyi üçün, ikinci hissəsi inkar tələb etdiyi üçün doğru variant olub D variantı. Və cümləmizin ikinci hissəsinin zaten to verilibdir. Və 213-cü testimizi C götürmüşük. Səbəb yenə tərcümə və qaydaya əsasən götürmüşük. B variantı haven't to verilib olmaz, don't have to olmalıdır. Cümləyə baxanda cümlədə to verilməsə də, cümlənin tərcüməsinə əsasən you may go now, sən indi getməlisən, amma sən mustn't stay deyə, sən deyir, indi gedə bilərsən, ancaq orada daha uzun müddət qalmamalısan. Doğru variant tərcüməyə əsasən olub C variantı. 214-cü testimizdə cümlədə never var. Never bilirik ki, indiki bitmiş zamanın zərfidir. Ona görə də bir nəfərdən söhbət getdiyi üçün özündən sonra has never been able veririk. Yəni, indiki bitmiş zamanın modal fiillərlə have, has-dən sonra been, daha sonra isə able to işlədirik. Buna uyğun variant və cümləmizin birinci hissəsində to olduğu üçün, indiki bitmiş zamanda olduğu üçün doğru variant olub B variantı. 215-ci testimizə baxdıqda isə cümləmizdə nöqtədən sonra to gəldiyi üçün to-lu modal fiilləri seçmişik. Buna görə doğru variant olub 2, 4, 5, yəni A variantı. Çünki can-dir, should-dir, need-dir. Bunlar özlərindən sonra heç vaxt to qəbul etmirlər. Və 216-cı testimizə keçid alırıq. 216-cı testimizdən demək, A variantında was able to verilib, ardından had to verilib. Ancaq cümlənin birinci hissəsi təsdiq, ikinci hissəsi məndən inkar tələb etdiyi üçün tərcüməyə əsasən. Onun üçün də biz götürmüşük C variantını. Çünki deyir ki, Diana New York'a geri qayıdanda o was able to extend her visa, öz vizasını deyir, yeniləməli idi. Ona görə də deyir, onun didn't have to apply yeni birinə müraciət etməyə ehtiyacı yox idi.
Yəni lazım deyildir. Yeni birinə müraciət etməməlidir tərcüməsi. Ona görə də 216-da olub C variantı. 217-ci testimizdə isə Sofia deyir, Sofiyanın qarajı deyir, avtomatik qapı, qarajının qapısı, avtomatik qapısı var. Ona görə də deyir, o maşından düşüb qapını açmağa, maşından düşüb qapını açmamalıdır. Buna uyğun və cümləmizin ikinci hissəsində to olduğu üçün need-i götürmürəm. Əslində need-i götürə bilərdik to olmasa. Hasn't deyilən bir şey yoxdur. Olmalıdır doesn't have to. Old'dan sonra to götürürəm. Ancaq cümləm məndən inkar tələb etdiyi üçün doğru variant götürürük. D variantı. Və keçid alırıq 30 dənə olan modal feillər. Yəni cümlələrin içindən düzgün modal feilləri seçməliyik. Burada 30 dənə testim. Bunu da təbii ki, bugün bu testimizin içine əlavə edib izah edəcəm Allah'ın köməkliyi ilə. Və gördüyünüz kimi testi hazırlamışam. Burada sadəcə izah lazımdır bizə. Cavablar hazırdır. Birinci cümlədə düzdür. Mən bilirik ki, təsdiq cümlədə have to, has to, had to ola bilər modal fiil kimi. Birinci cümlə doğru verilibdir. İkinci cümlədə have-dən sonra to olmalıdır, yoxdur. Cümlədə demək İsimdən sonra to verib, ancaq olmamalıdır. Have-dən sonra sual cümləsi olsa da, mübtədadan sonra have to mütləq gəlməlidir. Burada verilmədiyi üçün səhvdir. Üçüncü cümlədə had-dən sonra to olmalıdır, yoxdur. To-nu cümlədə isimdən sonra verib, ancaq had-in yanında olmalıdır mütləq şəkildə to. Dördüncü cümlədə ancaq mübtədadan sonra had to gəlib, ardından xəbər gəlib və doğrudur. Çünki bizə lazımdır ki, modal feillərin özündən sonra cümlədə xəbər gəlsin. İsim gəlirsə, bu modal feil cümləsi sayılmır. Beləliklə doğru variant oldu 1 və 4. Və 2 İkinci testimizdə keçid alırıq. Burada da we had a lot of time. Yenə həddən sonra isim gəlibdir. Və həddən sonra isim gələsə bu heç vaxt modal feil salmır. Mütləq have, has-dən, həddən sonra cümlədə xəbər gələrsə modal feil salır. Ona görə bir səhvdir. İkinci cümlə düzdür. Had to-dan sonra cümlədə xəbər gəlib. Üçüncü cümlə də düzdür. Had to-dan sonra cümlədə xəbər gəlib. Lakin dördüncü cümlədə does-dan sonra gəlib mübtəda. Mübtədadan sonra have gəlsə də ardından isim gəlib. Əgər have-dən, has-dən, həddən sonra isim gəlirsə cümlədə bu cümlə modal feil hesab olunmur. Çünki modal feillərdən sonra mütləq cümlədə xəbər gəlməlidir. Beləliklə doğru variant olub 2 və 3. Üçüncü cümləmizdə isə yenə birinci cümlədə has-dan sonra isim gəldiyi üçün qəbul olunmur. İkinci cümlədə had to-dan sonra xəbər gəldiyi üçün modal feil kimi götürülür. Üçüncü cümlədə had-dan sonra isim gəldiyi üçün modal feil kimi götürülmür. Dördüncü cümlədə didn't have to-dan sonra xəbər gəldiyi üçün modal feil kimi götürülür. Beşinci cümlədə has to-dan sonra xəbər gəldiyi üçün modal feil kimi götürülür. Beləliklə üçüncü testdə doğru variantımız olacaq Y, 2, 4, 5. Və dördüncü cümləmiz testimizdə yenə birinci cümləmizdə həddən sonra isim gəldiyi üçün modal feil qəbul olunmur, cümləsi kimi qəbul olunmur. İkinci cümləmizdə həddən sonra to gəlib, ardından xəbər gəldiyi üçün modal feil cümləsidir. Üçüncü cümləmizdə həddən sonra isim gəldiyi üçün modal feil kimi qəbul olunmur. Dördüncü cümləmizdə didn't have to-dan sonra xəbər gəldiyi üçün modal feildir. Beşinci cümləmizdə də have to-dan sonra xəbər gəldiyi üçün modal feildir. Beləliklə doğru variant olub 4-də C. 5-ci cümləmizdə də yenə eyni qayda ilə have-dən sonra isim gəldiyi üçün, xəbər gəlmədiyi üçün və have-dən sonra to olmadığı üçün modal feil kimi qəbul olunmur. 2-ci cümlədə have to-dan sonra xəbər gəldiyi üçün modal feildir. 3-cü cümləmizdə have-dən sonra isim gəlib, xəbər gəlmədiyi üçün modal feil kimi qəbul olunmur. 4-cü cümləmizdə needn't modal feildir və needn't modal feilindən sonra xəbər tulsuz gəlirsə, demək bu modal feildir. Beləliklə doğru variant olacaq 2 və 4 C variantı. Çünki biz bilirik ki, need modal feili həm də əsas feil kimi cümlədə işlənir. Əsas feil kimi işlənərsə, need-dən sonra to gəlir və cümlədə heç vaxt need əsas feil kimi işlənəndə inkarlıq bildirmir. Və keçid alırıq 6-cı testimizin 1-ci cümləsində have to-dan sonra cümlədə xəbər gəldiyi üçün modal feildir. 2-ci cümləmizdə do you always have-dən sonra to yoxdur. Ona görə modal feil kimi qəbul olunmur. 3-cü cümləmizdə have-dən sonra isim gəlibdir. Ona görə modal feil kimi qəbul olunmur. 4-cü cümləmizdə needn't inkarda verilib, özündən sonra xəbər gəlib, beləliklə doğru variant olub 1 və 4. Yəni D variantı. Və keçid alırıq 7-ci testimizə. 7-ci testimizdə birinci cümlədə don't have to-dan sonra xəbər gəldiyi üçün modal feildir. İkinci cümləmizdə have-dən sonra isim gəldiyi üçün modal feil sayılmır. Üçüncü cümləmizdə needn't inkarda verilib, özündən sonra xəbər gəldiyi üçün modal feildir. Dördüncü cümləmizdə don't have-dən sonra isim gəldiyi üçün modal feil sayılmır. Beləliklə doğru variant 7-də olub 1 və 3 D variantı. 8-ci testimizdə didn't have-dən sonra cümlədə to gəlməlidir, isim gəlməməlidir, xəbər gəlməlidir, yoxdur. İkinci cümləmizdə didn't have-dən sonra yenə to gəlməlidir, isim gəlməməlidir,
Ona görə qəbul olunmur. Beləliklə, doğru variant olacaq 3 və 4, yəni B variantı. 9-cu testimizdə isə yenə həbdən sonra isim gəldiyi üçün qəbul olunmur. İkinci cümləmiz need inkarda verilibsə, demək bu modal fiildir. Özündən sonra xəbər gəlib. Üçüncü cümləmizdə həddən sonra isim gəlib, xəbər gəlməyib və tulsu yoxdur. Ona görə üçüncü cümlə səhvdir. Doğru variant olur 2 və 4, C variantı. 10-cu testimizə keçid alırıq. Birinci cümləmiz modal fiil kimi göstərilib, doğrudur. İkinci cümləmiz həddən sonra isim gəlib, səhvdir. Üçüncü cümləmiz həddən sonra isim gəlib, səhvdir. Doğru variant olur. Beləliklə 1 və 4, yəni B variantı. 11-ci testimizə keçid alırıq. Birinci cümləmizdə həddən sonra isim gəldiyi üçün qəbul olunmur. İkinci cümləmiz need inkarda verilib, doğrudur. Modal fiil kimi qəbul olunur. Üçüncü cümləmiz həddən sonra isim gəldiyi üçün qəbul olunmur. Beləliklə doğru variantımız olacaq 2 və 4 A variantı. 12-ci testimizə keçid alırıq. Həddən sonra cümlədə isim gəldiyi üçün modal fiil kimi qəbul olunmur. İkinci cümləmiz need inkarda verilibsə, demək bu modal fiildir. Əgər özündən sonra to yoxdursa doğrudur. Modal fiil kimi qəbul olunur. Üçüncü cümləmizdə həddən sonra isim gəldiyi üçün qəbul olunmur. Beləliklə doğru variant olacaq 2 və 4 B variantı. 13-cü cümləmizdə, birinci cümləmizdə həddən sonra isim gəldiyi üçün modal fiil kimi qəbul olunmur. İkinci cümləmizdə need-i inkarda verib özündən sonra doğru xəbər gəldiyi üçün modal fiildir. Üçüncü cümləmizdə həzdən sonra isim gəldiyi üçün qəbul olunmur. Dördüncü cümləmiz doğrudur. Həvdən sonra tu gəlib, ardından xəbər gəlib. Belə doğru variant oldu 2 və 4 A variantı. Və keçid alırıq növbəti testimizə. Növbəti testimiz 14-cü testimiz. 14-cü testimizin birinci cümləsində həzdən sonra yenə isim gəldiyi üçün modal fiil deyil. İkinci cümləmizdə needn't inkarda verilib, ardından xəbər doğrudur. Üçüncü cümləmizdə həvdən sonra yenə isim gəldiyi üçün qəbul olunmur. Doğru variant olur 2 və 4 B variantı. 15-ci testimizdə birinci cümlədə həddən sonra isim gəlmədiyi üçün, isim gəldiyi üçün modal fiil kimi qəbul olunmur. İkinci cümləmizdə yenə həvdən sonra have kept your book. Düzdür, xəbər gəlsə də ancaq have-in ardından təsdiq cümlədə mütləq to gəlməlidir, yoxdur. Ona görə qəbul olunmur. Üçüncü cümləmizdə can gəlib, doğrudur. Dördüncü cümləmizdə mübtədadan sonra have to gəlib, ardından xəbər gəlib, doğrudur. Beləliklə doğru variant olur 3 və 4 C variantı. 16-cı testimizə keçid aldıqda birinci cümləmiz doğrudur. Aydan sonra could gəlib, can-in keçmiş zaman forması doğrudur. İkinci cümləmizdə he-dən sonra hadn't verib. Bilirik ki, hadn't deyilən, hasn't deyilən, haven't deyilən bir ifadə yoxdur. Bunun qarşısında olmalıdır didn't have to. Ona görə səhvdir. Doğru variant 3-cü cümlədə göstərmişik. Çünki mübtədadan sonra have to, ardından xəbər doğru göstərilib. Lakin 4-cü cümləmizdə həddən sonra xəbər gəlməli idi. Yəni mübtədadan sonra, yəni sual cümləsində had heç vaxt olmur. Çünki biz bilirik ki, have-dir, has-dir, had-dir özündən sonra köməkçi feil olarsa, yəni sual cümləsində do, does, did-dən istifadə olunur, həmçinin də inkar formalarında. Ancaq təsdiqdə have, has, had-dən istifadə edə bilərik. 4-cü cümlədə had-i sual cümləsi işlətdiyi üçün tamamən səhvdir. Doğru variant olub A variantı. 17-ci testimizdə had to-nu doğru göstərib. 1-ci cümləmiz doğrudur. 2-ci cümlədə hadn't-ı səhvdir. Çünki hadn't-ın inkar forması didn't have to olmalıdır. Ona görə doğru götürmürük. 3-cü cümləmizdə how much salad have you to make? Bilirik ki, have heç vaxt sual cümləsində işlənmir həyatı boyu. Özünün əvəzinə nə işlənməlidir? Do və does-dan istifadə olunmalıdır sual formasına. Ona görə 3 səhvdir. Beləliklə doğru variant olur 1 və 4 Y variantı. 18-ci testimizdə yenə təsdiq cümlədə has mübtədadan sonra versə də özündən sonra isim gəldiyi üçün qəbul olunmur. İkinci cümlədə düzdür, həddən sonra to gəlib, ardından xəbər gəlib. Üçüncü cümlədə həddən sonra to yoxdur, isim gəldiyi üçün qəbul olunmur. Dördüncü cümləmiz didn't have to modal fiil kimi doğru göstərilib, çünki had to-nun keçmiş formasıdır, inkarda verilib. Doğru variant olur 2 və 4 Y variantı. 19-cu testimizin birinci cümləsində həzdən sonra isim gəldiyi üçün qəbul olunmur. İkinci cümlədə təsdiqdə had to verilib, doğrudur, özündən sonra xəbər gəlib. Üçüncü cümləmizdə həddən sonra isim gəldiyi üçün modal fiil kimi qəbul olunmur. Dördüncü cümləmizdə had to-nun inkar forması didn't have to-dur, doğru verilib, doğru variant ona görə olub 19-da D variantı. 20-ci testimizdə birinci cümləmizdə həddən sonra isim gəldiyi üçün modal fiil kimi qəbul olunmur. İkinci cümləmizdə don't have-dən sonra to olmalıdır.
tusu olmadığı üçün qəbul olunmur. Üçüncü cümləmizdə he-dən sonra could modal feili verilib doğrudur. Və beləliklə doğru variant təbii ki, heç cümləyə baxmadan bilirik ki, olur 3 və 4, yəni B variantı. Çünki burada he has-dan sonra to verilib, ardından xəbər gəlibdir. Və keçid alırıq 21-ci testimizə. 21-ci testimizdə birinci cümləsində modal feilin can-in keçmiş formasını verib, mübtədadan sonra doğrudur. İkinci cümləmizdə has-dan sonra to olmalıdır, isim gəlib səhvdir. Üçüncü cümləmizdə did you have to doğru verilib, had to-nun sual formasıdır. Dördüncü cümləmizdə had-dan sonra isim gəlib səhvdir, çünki had-dan sonra cümlədə xəbər had to ardından xəbər gəlməliydi. Beləliklə doğru variant olur 1 və 3, yəni B variantı. 22-ci testimizin birinci cümləsində have-dən sonra isim gəlibdir, qəbul olunmur. İkinci cümləmizdə do you have to doğrudur. Üçüncü cümləmizdə need-i inkar formada verib doğrudur. Dördüncü cümləmizdə didn't have-dən sonra to olmalıdır, isim olmamalıydı. Ona görə doğru variant olub 2 və 3. Yəni Y variantı. 23-cü testimizin birinci cümləsində have-dən sonra to yoxdur, isim gəldiyi üçün səhvdir. İkinci cümləsində don't have-dən sonra yenə to olmalıdır, isim gəldiyi üçün səhvdir. Beləliklə doğru variant olur 3 və 4 Y variantı. 24-cü testimizin birinci cümləsi has to ilə verilib təsdiqdə doğrudur. İkinci cümlədə doesn't have-dən sonra to yoxdur, əvəzlik gəlib səhvdir. Üçüncü cümləmizdə need-i inkar formada verib, ardından xəbər gəlib doğrudur. Dördüncü cümləmizdə have-dən sonra to yox, isim gəldiyi üçün səhvdir. Doğru variant olur 1 və 3 A variantı. 25-ci testimizdə birinci cümləsi doğrudur. Have-dən sonra to gəlib təsdiq formada. İkinci cümləmizdə don't have-dən sonra to olmalıdır, isim gəldiyi üçün səhvdir. Üçüncü cümləmizdə need-dən inkarda verib ardından xəbər gəlib doğrudur. Dördüncü cümləmizdə has-dan sonra isim yox, to gəlməlidir, səhvdir. Doğru variant olub D. 26-cı testimizdə keçid alırıq. Have-dən sonra to yox, isim gəlib səhvdir. İkinci cümləmizdə need-i inkarda verib doğrudur. Üçüncü cümləmizdə do you have to doğru verib ardından xəbər gəlib. Dördüncü cümləmizdə isə has-dan sonra isim gəlib to olmalıdır, yoxdur. Beləliklə doğru variant olub 2 və 3 C variantı. Və 27-ci testimizdə keçid alırıq. Have-dən sonra to olmalıdır, yoxdur. İkinci cümləmizdə need-i inkar formada verib, ardından xəbər doğru göstərilib. Üçüncü cümləmizdə have-dən sonra to yox, isim gəldiyi üçün səhvdir. Doğru variant olur 2 və 4 A variantı. 28-ci testimizə keçid alırıq. A variantı has not be deyilən bir ifadə yoxdur. Olmalıdır, doesn't have to. Ona görə səhvdir. İkinci cümləmizdə need özü inkarlıq yaratdığı üçün doğru verilib. Üçüncü cümləmizdə hasn't deyilən bir ifadə yoxdur. Onun əvəzinə olmalıdır, doesn't have to. Və D variantında isə have heç vaxt sual formasında olmur. Have-in yerinə sualda do ilə veririk mütləq şəkildə sualı. Do I have to olmalıydı. Ona görə D variantı səhvdir. Doğru variant olub Y variantı. 29-cu testimizdə isə didn't have to doğrudur. İnkar formada have-in, has-in inkar forması, daha doğrusu had-in inkar forması didn't have to doğru verilib. Təsdiqdə have to verilib, ardından xəbər gəlib doğrudur. Üçüncü cümlədə need-i inkar formada verib, ardından xəbər gəlib. Burada səhvdir. Niyə? Çünki need-dən sonra to gəlirsə, bu heç vaxt modal feil götürülmür, qəbul olunmur. Çünki need-dən sonra heç vaxt to işlənə bilməz. Xüsusən də need-in inkarından sonra. Əgər need-dən sonra to işlənirsə, bu cümlədə əsas feil kimi göstərilir. Əsas feildə olanda need inkarlıq olunur. Ona görə bu üçüncü cümlə tamamən səhvdir. Dördüncü cümlədə won't be able to doğru verilibdir. Will be able to-nun inkar formasıdır. Beləliklə doğru variant olur 1, 2, 4. Çünki 5-ci cümlədə də həbdən sonra isim gəlib, to gəlməyib. Ona görə səhvdir. Və nəhayət sonuncu testimiz. Birinci cümlədə I don't have to doğru göstərilib. İkinci cümlədə didn't have-dən sonra to olmalıdır. Alır, isim gəlib səhvdir. Üçüncü cümləmizdə won't be able to do verilib, will not be able to-nun qısa formasıdır. Dördüncü cümlədə won't have to doğru verilibdir. Ancaq 5-ci cümlədə need-dən sonra to gəldiyi üçün cümlə tamamən səhvdir. Beləliklə doğru variant olur 1 və 1, 3, 4, yəni D variantı. Bu qədər əziz dostlar, videolarımızı izləməyi, dəstək olmağınızı və like etməyinizi unutmayın. Çox xahiş edirəm və hər birinizdə dərslərinizdə uğurlar arzulayıram. Bu çətin müharibə şəraitində, pandemiya şəraitində dərsləri üzərində çalışan tələbələrimin hər birinə uğurlar arzulayıram. Suallarınız olarsa aşağıda videonun altında göstərib deyə soruşa bilərsiniz. Və bu arada bizim vətən uğrunda ölən bütün şəhidlərimizə Allahdan rəhmət, ailələrinə Allahdan səbir dilərim və bütün bu
necə deyirlər, vətənimiz uğrunda ölən şəhidlərimiz qarşısında, ailələrinin qarşısında baş əyirik. Təbii ki, bu bizim vətənə olan borcumuzdur, şəhidlərimizə olan borcumuzdur, onları yad etmək mütləq şəkildə. Və inşallah səngərdə olan bütün əsgərlərimizin sağ-salamat evlərinə qayıtmasını dilərik, arzulayırıq. İnşallah bütün ailələrin üzərinə sağ-salamat qayıtsınlar, analar oğullarının qayıtma xəbərini, şad xəbərini eşitsinlər, inşallah sağ olma xəbərlərini eşitsinlər. Beləliklə, hər birinizə uğurlar arzulayıram. İnşallah sağ-salamat bütün torpaqlarımız alınacaq. Qarabağ Azərbaycandır, mütləq şəkildə də belə olacaq və biz inşallah tez bir zamanda tam şəkildə xəritədə göstəriləcək və bu bizim qürurumuzdur, fəxrimizdir. Buna görə hər kəsə bu yüzdən bütün Azərbaycan xalqımı ürəkdən təbrik edirəm və hər kəsə bütün işlərində, dərslərində hər bir kəsə uğurlar arzulayıram. Hələlik bu qədər, özünüzə yaxşı baxın.